Janab Əhməlik, Azərbaycan da sizi Cəl televiziyasına gəldiyinizə salamlamaqdan qürur duyuram. Hoş gəlmisiniz Azərbaycana və təəssüratlarınızı istəyirəm bilən. Hansı təəssüratlar altındaсыз bu gün? Bismillahir-rahmanir-rahim. First of all I would like to thank you and your channel. İlk növbədə kanalınızda Azərbaycan hökumətinə Zat-ı aliləri cana prezidentə və vitse-prezidentə mənə qarşı göstərdikləri qonaqpərvərlik və Azərbaycanın lütfkarlığına görə minnətdarlıq etmək fürsəti əldə etdiyim üçün sizə təşəkkür etmək istədim. Azərbaycanın adı odlar diyarıdır. Düşünürəm ki, Azərbaycan sülh, tolerantlıq, dostluq, ahəngdarlıq diyarıdır. Bu gün Şeyx Rəslam bizi bura dəvət eləyib. Bütün dini liderləri gördüm. Hər ölkədə buna şahid olmaq olmaz. bu ölkədə əqidələr arası diyalogların, ahengdarlığın, dostluğun, insanların arasında əlaqələrin necə qurulduğunu gösterir. Bu, Azerbaycan'ın sahip olduğu değerlerdi. Bir çox ölkələrdə bunu görmək olmur. Into dialogue, into harmony, into into each other. This is the Azerbaijan have which not many countries have. Cənab Baş redaktor, siz Azərbaycan Respublikası prezidentini qələbə münasibəti ilə təbrik edirsiniz. Və əgər qələbə münasibəti ilə təbrik edirsinizsə, deməli bizim qələbəmizə həm də siz şərikisiniz. Onda icazə verin mən də sizə Azərbaycan Respublikasının ali başkomandanımız İlham Əliyevin Azərbaycan döyüşçüsünün qələbəsi münasibətilə təbrik edeyim və müsəlman aləmində baş verən çox nadir qələbələrdən birinə münasibətinizi soruşum. Adətən müsəlman respublikaları son zamanlar qalib gəlmədilər. ISSO, I mean Azerbaijan is a member state, one of the most important member state and has been always Azərbaycan üzv ölkədir. Ən vacib ölkələrdən biridir. Həmişə ISSO-ya hörmət edib. Onun fəaliyyətini önə çəkib. Azərbaycana ISESCO üçün etdiklərinə görə qarşılıq vermək bizim borcumuzdur. Azərbaycan bütün vasitələrlə ISESCO-ya çox yaxın tərəfdar və dost olub. Biz çoxlu sayda konfranslarda, forumlarda iştirak edirik. Bu Azərbaycana xasdır. Bura gəlib sevincinizi sizinlə bölüşmək bizim borcumuzdur. Bu qələbəni kifayət qədər uzun müddət gözlədiniz və ona layiq oldunuz. Öz hüququnuzu bərpa etdiniz. Bu çox vacibdi. Ağdam və Füzuli şəhərlərində bəzi gənc insanlar və uşaqları gördük. Onlar döyüşlərdə şəhid olan insanlardan çox qürur duyurdular. İcra hakimi mənə iki uşağını itirən bir ana və atanı göstərdi. Onların iki uşağı ölmüşdü. Lakin onlar torpaqların azad olunmasına görə çox sevinirdilər, şad idilər. O uşaqlar ölkənin təhlükəsizliyi naminə öz həyatlarını itiriblər. İcra hakimini sevinclə gördüm. Rayonların yenidən qurulması prosesi də yəqin ki Azərbaycan hökumətinin dəstəyi ilə həmin insanlar tərəfindən icra olunacaq. Bu çox vacibdir. Çox qısa vaxt ərzində şəhərlərin sahib olduğunuz irsi qorumaqla eyni zamanda gələcəyə uyğun şəkildə yenidən tikiləcəyini görəcəyik. But at the same time building it for the future. Cənab Əlmalik, e, biz bilirik ki, siz işğaldan azad olunmuş ərazilərimizdə olmusunuz və orada gördüyünüz mənzərləri bəşəriyətə qarşı cinayət adlandırmısınız. Məni bir jurnalist olaraq maraqlandıran bu sualı cəferməyinizə icazə verirəm. Ən çox sizi sarsıdan nə oldu bu ərazilərdə? Ən çox sizin ayaqlarınızı yerindən tərpədən, nə bilim, belə e, bərk mütəəssir olduğunuz ağır mənada. It is vandalism tragedy you feel very sad bu vandallizm əsl faciədir əvəllər həyatla dolu olan bir şəhərin yerlə yeksan edildiyini görmək çox məyus edici bir haldır bunu heçcür qəbul etmək olmaz heç bir dində bu məqbul deyil bu cür cinayətlər törədən insanlar qeyd şəxsiz ədalət qarşısında cavab verməlidilər bundan başqa deyə biləcəyimiz heç nə yoxdur tanrı azərbaycana yenidən qurma işlərində kömək edəcək Məscid insanların Tanrıya ibadət etmək üçün getdiyi yerdir. Ondan donuz və ya heyvan saxlamaq məqsədi ilə istifadə etmək olmaz. Bu dinə qarşı Azərbaycanın bir çox ölkələrin və beynəlxalq təşkilatların təbliğ etdiyi, uğrunda mübarizə apardığı əqidələr arası dialoqlara ağır hörmətsizlik, dialoqların məfh edilməsidir. Biz həmin məscidlərin təhkir olunduğunu gördük. Təkcə məscidlər deyil, kilsələr də təkkir edilmişdi. Bu qəbul edilməzdir. Bu məscidlərin yenidən qurulduğunu görəcəyimizə ümid edirik. Məscidlərin, kilsələrin, istənilən dini abidənin eyni zamanda çox vacib olan məktəblərin bərpası prosesində iştirak etmək niyyətindəyik. Gördüklərim həmişə yaddımda qalacaq və bununla heç vaxt barışmayacağam. Bir şəhərin dram mərkəzinin, kitabxananın, nəşriyyat evinin, çörək muzeyinin, qəbrxanlığın tamamilə dağıldığını görmək, qəbrlərin açıldığını görmək qəbul edilməzdir. Bəşər övladının bunu edə biləcəyini təsəvvür eləyə bilmirəm. That cannot be accepted. I cannot I cannot imagine a human being can do this. Mən hədsiz sonuncu sualımı vermək istəyirəm, ə, cənab başdirektor. Siz Azərbaycan prezidentinə qılınc hədiyyə elədiniz? Təbii ki, bu hədiyənin yəqin arxa mənası da var, alt mənası da var. O mənanı tamaşaçılarımızla bölüşmək istəməzdiniz. Nə üçün qılınc və təmsil etdiyiniz, rəhbərlik etdiyiniz qurumun qılınca və Azərbaycan prezidenti İlham Əliyevin qılıncı sığırı beləndə belə saxlamasına münasibət necə idi? The box of the sword has a verse from Quran. Qılıncın qutusunda Qurandan surə var. Surədə deyilir. Yəni tərcüməsi də belədir. Ey Məhəmməd, biz sənə zəfər bəxş etdik. Sənin bütün günahlarını bağışlayacağıq və sənə doğru yol göstərəcəyik. Bu surə qələbəni təmsil edir. Qılınc İslam dinində və mənim ürəyimdə böyük qələbə deməkdir. Ona görə də bu İsesko'nun paylaşmaq istədiyi bir rəmzdir. Təqdim edə biləcəyimiz yeganə əşya da qılınc idi. Və prezident deyəndə ki, biz qələbəni göstərmək üçün dəmir yumruqdan istifadə edirik, indi isə qılıncdan istifadə edəcəyik. Bu məni xoş mənada mütəəssir etdi. O qılıncı götürdü, qaldırdı və bu bizə gerçək qələbəni göstərdi. O bu hədiyyəni bəyəndiyi üçün çox şad oldu. Facebook-da və insanların istifadə etdiyi mobil tətbiqlərdə prezidentin qılıncı qaldırdığı yerdə fotoşəklini gördüm. Bu mənə bir şey deyir. Burda insanlar təkcə Azərbaycanlı olduqları üçün deyil, həm də insanların sevdiyi bir prezidentə sahib olduqları, son 30 ildə itirdiklərini yenidən əldə etdikləri üçün qürur duyulurlar. Təşəkkür edirəm. Proud, uh,